dənizə getmirsən, havalar evcə soyuyub, tərs eməsdir. Qış gəlir, deyir dənizə getmirsən. Bu da mənə kimi yazıq. Qışda dənizə gedənlərdən deyil palito ilə. Can bacın öz. Fəsilləri səhv salıb. Hava buzdur, çöl dəhşət soyuqdur. Markete düşdüm, gəldim. İç zadı kimi əsə-əsə gəldim. Ekranı tıkayın dostlar. Hə, nə olur? Atan baş oldu. Nə olur? Mən çağırdım. Üzürlü say, Aylin xanım. Ekran tıkayın, canlı mində özünə gələcək. Qoymurlar ha, qoymurlar bir urvat günə çıxar. Kişim evə gəlmir, neyiniyim? Neyşin, Allah'a şükür elə. Gələcək hambalçılıq eləyəcəksin, gəlməsə yaxşıdır. Hər dəfə deyirəm, o markedə gedəndə yadıma düşsün, əski alım, yadımdan çıxır. Kişin evə gəlmir, sevin, xoşbəxt adamsın. Neysən kişini? Evə gəlməyən kişini neysən? Hələ bir yolunu da gözləyirsən, gəlin, nə qayacaq? Sazaq ömrümün bəzəyli günlərinə. Hamilə sən, hə, hamilə. Ekran tıklayın. Səy yığını, səy. Qışlardan qırarı, çatmır bu bəzilər.